aklınız helal olsun. Aziz kanalımızın izleyicilerimiz. Aziz kanalımızın izleyicilerimiz, yeni bir həyətin bir satışa çıxırdı. Xırdanında yerləşir. 4 otaqlıdır. Mən videonun evin ikinci mərtəbəsindən çəkməyə başladım. Mən hal-hazırda evin ikinci mərtəbəsində yataq otaqlarının birindəyəm. Gördüyünüz kimi tam təmir edilmiş həyət evidir. 4 otaqdan ibarətdir. Xırdalanda girişdə yerləşir. Çox yaxşı bir yerdə yerləşir Xırdalan şəhərində. Mərkəzi yolla məsafəsi olar maksimum 30-40 metr. Etajlar arası monolit beton tökülüb. Fundamenti karkas betondur. Təmir işləri yeni yekunlaşıb. Yəni son tamamlanma işləri gedir burada. Tam təmir edilib. Bura ikinci mərtəbənin sanitar qovşağıdır. Yerə isti pol yığılıb. Sanitar qovşaq hər etajda var. Tam ətraflı evlə tanış edəcəm sizi. Buranın qapısı qoyulmuyub. Evin çox gözəl tikilişi var. Çox yaxşı da yerdə yerləşir. Xırdalan şəhərində girəcəkdə yerləşir. Mərkəzi yolla məsafəsi olar maksimum 30-40 metr. Bax belə. Etajlar arası monolit beton tökülüb. Evlə tam yaxından tanış edəcəm sizi. İkinci mərtəbədə yerləşən ikinci yataq otağıdır. Buradan balkonlarda çıxış var. Evin eyvanına çıxış var buradan. Burada bəzi əşyaları yığıblar. Yəni onlar bəzi əşyalar evin içərisində qala da bilər, qalmaya da bilər. Yəni danışıqdan asılıdır. Çox yaxşı aboylar seçiblər. Sənədi kupçadır. Torpaq da mülkiyyətdir, ev də mülkiyyətdir. Böyük evdir, geniş evdir. Siz zəhmət olmasa videomuzu sona qədər izləyərsiniz. Videonun daxilində bütün məlumatları çatdıracağam. Belə gözəl bir balkonu var. İri bir balkonu var, baxın görürsünüz. Gördüyünüz kimi küçəsi tam asfalt tökülüb. Enli bir küçədə yerləşir Xırdalanda. Evin çöl görünüşü ilə də tanış edəcəm sizi. Biz baxdıq ikinci mərtəbədə. Bir sanitar qovşağı və iki yataq otağı. Burada da yerləşir, ikinci mərtəbədə yerləşən üçüncü yataq otağı. Burada lazımı qədər böyük ölçüləri. Gördüyünüz kimi. Ekran sağ yuxarı küncündə nömrələr görünəcək. Həmin nömrələrə mən cavab verirəm. Evlə bağlı nə sualınız olsa, zəng vurub tam ətraflı məlumat ala bilərsiniz. Hər tərəfi cüt daşla tikilib. Görürsünüz, cüt kubiklər tikilib, fundamenti karkas beton tökülüb, etajlar arası monolit beton tökülüb, kombi sistemi çəkilib, gördüyünüz kimi hər etaja kombi sistemi çəkilib. İndi mən düşəcəm evin birinci mərtəbəsinə. Birinci mərtəbələ də tam yaxından tanış edəcəm sizi. Belə gözəl bir pləşan yığıblar. Çox gözəl bir pləşan yığılıb gördüyünüz kimi. Üstü mərmərdən işlənilib. Geniş evdir, rahat evdir. Üstün cəhətlərindən biri də odur ki, pəncərlərinin hər birinin qarşısı şıxlıdır. Heç bir maniyə kəsmir pəncərlərinin qarşısını. Yerləşdiyi yerə görə də münasib qiymət seçilib. Qiymətini qeyd edəcəm videonun daxilində. Yenə bir də qeyd edirəm. Burada biraz qarışıqlıqdır. Bəzi artıq əşyalar var burada. Təmirdən sonra bəzi əşyalar qalıb burada. Evin giriş hissəsindəyəm. Yəni birinci mərtəbədəyəm.
dəhlizdən solda yerləşir. Gözəl bir qonaq otağı lazımı qədər böyük ölçülədir. Superdə təmir edilib. Zövqlə bəzədilib, baxın görürsünüz. Burada da yenə pəncərə baxır öz həyətinə. Işıqlı evdir. Ev işıqlı evdir, pəncərlərinin qarşısını heç bir maniyə kəsmir. Gördüyümüz bu pləkan da betondan yığılıb, üstündən də mərmər işlənilib. Burada pləkanın altında da belə bir yer var. Qladovka kimi düzəldib, buranı da istifadə eləmək olar. Burada da yerləşir birinci mərtəbənin sanitar qovşağı. Və dəhlizdən solda yerləşir belə gözəl bir mətbəx. Görürsünüz mən? Qoxuna mebeli qalacaq burada. Mətbəx mebeli bu evə aiddir. Gördünüz? Gözəl mətbəx mebeli yığılıb. Stanovka olunub. Aspiratoruna qədər qulaşdırılıb. Görürsünüz? Kanalımıza abunə olun ki, gözəl həyət evlərimiz, mənzillərimiz satışa çıxanda görüb seçim edə bilərsiniz. Qazı, suyu, işığı, kanalizasiya xətti, bütün kommunalları hər biri hazır vəziyyətdə quraşdırılıbdır. İndi mən evin həyəti ilə də tanış edəcəm sizi. Və evin ümumi görünüşü ilə. Yerdən kürsülüdür, gördüyünüz kimi. Yerdən kürsülü 2 mərtəbədir. Yenə təkrar qeyd edirəm. Mərkəzi prospektin kənarında yerləşir, Xırdalana girişdə. Evimizin ümumi görünüşüdür. Oradan zirzəmisində daxil olmağı yerdə qoyublar. Evin ümumi 6 podvaldır, zirzəmidir. Belə bir həyəti var. Normaldır həyəti, xudmani həyəti var. Yəni, istədiyiniz avtomobil də daxil ola bilir bura. Bu ev yerləşən yerdə torpağın dedə sotu 25-30 min manatdır. Yaxşı bir yerdə yerləşir. Torpağın kupçası var. Evin dikildiyi torpağın da kupçası var. Evin özündə kupçası var. Elə burada da əl yumaq üçün belə bir xudmani bir müvanik düzəldiblər. Evin çöldən görünüşünü də göstərəcəm sizə. Evimizin ümumi görünüşü gördüyünüz kimi qiyməti 110 min manatdır. Çox gözəl görünüşü var evin. 110 min manat ilkin qiymət hesablanılıb burada. Real müştəri əlaqə saxlasın, ekranın sağ yuxarı küncündə nömrələr görünəcək. Həmin nömrələrə mən cavab verirəm. Qiymətində endirim ediləcək. Xırdalanda çox yaxşı yerdə yerləşir, prestij bir yerdə yerləşir. Gördüyünüz kimi enli küçəsi var. Mərkəzi prospektin kənarıdır bura. Buradan da yenə evin böyrünə keçid var. Belə bir əl qapısı qoyulub burada. İndi oranı mən aça bilmirəm, bağlıdır ora. Qiymət 110 min manatdır. Satışda bundan başqa da həyət evlərimiz var. Mənzillərimiz var. Zəhv vurarsınız, tam ətraflı məlumat alarsınız. Bu günə bu qədər. Sağ olun, salamat qalın.